الله أكبر الله أكبر. Bu ailə haqqında bəzi hədisləri mən sizə xatırladım sadəcə. Bəzi hədisləri xatırladıram ki, gələn söhbətlərimizdə o qaydalara da toxunarıq ki, hansı qaydada ailə idarə olunmalıdır. Amma ailə insanın şəxsiyyətinin güzgüsüdür. Hər adam firon ola bilmir ki, ha? Amma fironluğu harada bəlli olur? Ailədə o nərə çəkib qışqırmağından bəlli olur ki, bunun ixtiyarında bir ölkə də olsaydı bu firon kimi olsun. Bunun ixtiyarında hələ bu ailədə gücü bunlara çatır deyə göz ağardan da hamı titriyir. O qədər xalq içində belə fironlar, şümürlər var. Bilinmir, ailədə özünü göstərir, kimliyini göstərir. Cəmaat bunları qoyub rahat olmaq istəyir, rahat yaşamaq istəyir. Ona görə ailələr dağılır. Çünki bir cəmaat o qədər zəifləyib ki, dözmür, qarşı tərəfin bir dənə səhvinə dözə bilmir. O qədər rahat pərəst olmuşuq ki, insanlar bir-birinin səhvlərini yola verib, qadınlar, analarımız, yaşlı nəsillərə baxın, nə gözəl nümunələr var, saatlarla danışmaq olar. İndi qaynana ilə mən bir evdə yaşamayacağım birinci şərtdir bu. Qaynana ilə bir dənə problem, iki dənə deyir, mən ayrılıram. Bunlar hamısı zəifliyin əlamətidir, rahat tələbliyin əlamətidir. Bir ailəni görsən, təzə gəlin köçmüş bir xanım bir ailəyə xidmət göstərirdi. Mənim sözüm bu deyil ki, nəyin bahasını olursa olsun keçmişə qayıdaq, amma keçmişdə gözəl dəyərləri bugünümüzə gətirək, pisləri ataq qırağa. Mən demirəm, keçmişində hər şey yaxşı idi, yox. Bəzi şeylər var, bugün yaxşıdır, keçmişdə pis idi, gələcəkdə daha yaxşı şeylər ola bilər. Amma o dəyərlər ki var, onlar keçmişimizlə bağlıdır və müsbət dəyərlərdir, onları bugünümüzə daşıyaq və gələcəyimizə əmanət olaraq ötürək. İnsan bir-birinə dözürsə ailədə, xətaları həzm eləyirsə, bir üstünə qədər inkişaf eləyir. İnsan nizama ailədə öyrənməlidir, yoxsa 100 dənə qanun lazımdır, qərbdə nizam intizam var, bir sürü dənə nail olublar, qanunla mühasirə alıblar adamları, bunu mən çox demişəm. Özləri də bunu etiraf edir, ayağı kənara attınsa qaydadır, cərimədir, filandır. Bununla nizam əldə olunub, biz də baxırıq xeyranlıqla deyir, orada qayda, qayda, qanun yaxşı şeydir. Amma nizamın mənbəyi ailədir, insan ailəyə bağlılığın, ailə münasibətlərinin içində nizama öyrənməlidir. Bəndəli ailədə təcrübə eləməlidir. Moizələr, minbərlər, filmlər, surutlar, şeirlər, qəzəllər hamısı yaxşıdır, amma övladı dindar eləməkdə heç nə ailəyə çata bilməz. Bunlar hamısı müavinləri də ailənin. Bax, mən bir saatdir burada danışıram. Mənim danışığım ancaq yardımcı ola bilər, amma ailə təməli yaradır. Mənim danışığım ailənin köməkçisi ola bilər. İstisna hallar var əlbəttə ki, bəzi adamlar ailədə islah olmur, gedir məsciddə islah olur, mədrəsədə məsələn islah olur, o ola bilər. Sözümü yekunlaşdırıram, ələləssalam xanım Fatimə Zəhranın evlənmişdi, bir müddət keçdi, Peyğəmbər süd gətirdi onlara. Əlində süd qabda gətirdi, ikisini də qarşısına qoydu, dedi yiyin və onlar yiyəndə soruşdu ki, Fatimədən soruşdu xanım Zəhradan ki, Həzrət Əli, Əli necə həyat yoldaşıdır? Baxdı, dedi ki, Ni'məl bəl, çox gözəl həyat yoldaşıdır. Əlidən soruşdu Fatimə necədir? Buyurdu, Ni'məl avun alə taatillah. Allaha itaət eləməkdə Fatimə mənə gözəl yardımcıdır. Bu sözdə bilirsiniz nə qədər mənalar var. Allaha itayətdə mənə Fatimə gözəl yardımcıdır, köməkçidir. Ailə bunun üçündür ki, üzvləri bir-birinə Allaha gedən yolda yardımcı olsunlar. Əl-ələ verib Allaha doğru geçsin. Gəlib deyir ki, şikayət eləyir, filan xasiyyətləri var həyat yoldaşımın. Qadın xüsusən bunu deyəndə. Cavab olur ki, get həyat yoldaşı islah elə. Qadının kişini islah eləməkdə təsiri kişinin qadını islah eləməkdən çoxdur, bunu alimlər təsdiq edir. Elə münasibət qurarsan, qadın o qədər lətif incə davranar ki, kişi dəyişər, qadın kişini dəyişmək gücünə malikdir. Kişidə də bu güc var, amma qadından daha zəifdir. Ya onu islah elə, ya da səhvlərinə, xətalarına döz. Ailə insan istehsal eləyən bir müəssisədir.
bundan böyük nə dəyər ola bilər ailənin? Ailə bəndə istehsal edir, bəndə təqdim edir cəmiyyətə. Bütün bəlalarımız ailədən gəlir, problemlərimiz ailədən gəlir. Uşaq aqqı validin olur, öz uşaqlarımızı bədbəxt edir. Ana uşağın yanında, keçən dəfə dedim mən, ana uşağın yanında ata ilə mübahisə edir, dilləşir, onun sözünün qarşısında söz qoyursa, uşaq ataya aqqı olacaq, aqqı validin olacaq. Sabah da uşaq buna görə fəqirliyə düçar olacaq, ömrü qısalacaq, günahı da ana daşıyacaq. Allah eləməsin, ana uşağın yanında ataya qayıtsın. Bu cinayətdir. Olmaz bunu eləmək. Sözün də var, qoy uşaq olmasın. Get xəlvətdə oturun, sözünüzü danışın. Ana ataya qayıtsın. Ata ana ilə kobud danışsın. Bunları uşaq görsün, sonra da tut əlindən gedək filan kəs moizə eləyir. Onun xeyri yoxdur. O uşağı xeyri yoxdur. Uşaq gözü ilə görsün gərək bu ehtiramı ailədə. Onu 100 dənə moizədən daha tez dinə bağlayır. İmana bağlayır. Sən deyirsən ki, ailə qur, evlən, övladın olsun, bəs mən? Bəs mən nə zaman gün görüm? Mən heç gün görmək nəyə deyir bilinmir. Bu bizə yad düşüncə tərzidir, yad təfəkkür tərzidir. Və mə xələqtül cinnə vəl ins, sözümü bitirirəm, illa liyabudun, insan və cini mənə ibadət etsinlər deyə yaratdım. Bu ibadətin özə, ibadət yox, bəndə olsunlar, ubudiyyət. Liyabudun, mənə bəndə olsunlar deyə yaratdım. Bəndəliyin əsası ailədədir. Ailə insanı nizama salır, ailə daxili münasibətlər. İnsan ailəyə bağlıdırsa, artıq qanunlardan çox öz daxili özünü tənzimləyəcək. İmam Musa Kazım ə.səlam da gözəl nöqtəyə toxundu. Birbaşa lap nöqtəsindən vurdu. Keçirdi evin yanından. Gördü bir ailədir, avaz səsi gəlir. Avaz, yəni haram işlər görülür. Qəhqəhə, avaz, günah səsi gəlir. Gördü ki, evdən bir kəniz çıxıb, nəm, bayra zibil atır, tulantıları çıxardıb bayra. Baxdı o kənizə, dedi ki, bu evin yiyəsi qulduya azad adamdır. Kəniz dedi ki, məlumdur ki, azad adamdır. Bunun özünün evində nə qədər qulları, kənizləri var. İmam dedi ki, bəli, görünür ki, azad adamdır. Qul olsaydı, belə vəziyyətdə olmazdı. İmam başqa qulluğu nəzərdə tutur. Deyib, başa düşmür kəniz, bunu nə dedi imam? Gedir, evin yəsi Bişirdə adı, Bəşirdə deyirlər. Soruşur ki, niyə yubandın? Deyir ki, belə bir nuran adam gördüm, mənə belə bir söz dedi. Deyib, başa düşür ki, bu kimsə mərifət sahibidir. Ayaq qabısın qiyməmiş, ayaq yalın qaçır, gəlir, gör İmam Musa Kazım ə.səlamdır. Deyir, ağa, mən bugündən oldum qul, bugündən oldum bəndə. Bugündən sonra mən də bəndə kimi yaşamaq istəyirəm. Ondan sonra deyir, həmişə ayaq yalın gəzərmiş. Deyərmiş ki, ağamla tanış olduğum gün belə idim. O günün ətrini hiss eləmək elə bu vəziyyətdəyəm həmişə. Ailədəki vəziyyətdən bəlli olur ki, insan Allaha bəndədir yoxsa yox. Bəndəlik ailə formalaşdırır. Olur ki, ə.səlam evlənmək istəyəndə əqli çağırdı, dedi ki, mənə elə bir fəzilətli xanım tap ki, ondan ailə qurum, xanım Fatimə Zəhradan sonra. Çünki Kərbəlanın ələmdarını tərbiyə eləyəcək bir qadın olmalıdır. Kərbəlada İmam Hüseynin ən yaxın adamı, İmam Hüseynin qabağında Abdus Salih, Salih bəndə Ümmülbənni təklif elədi. Ümmülbənninlə evləndi, Əbəlfəz ağa dünyaya gəldi, ə.səlam xüsusi önəm verdi. Gəldi, onun başının üstündə diyandı və ilk mərhələdə deyirlər Ümmülbənin götürdü uşağı, dolandırdı xanım Fatimə xanım Zeynəbin İmam Həsənin İmam Hüseynin başına dedi ki bu bir oğlum birinci övlad idi fəda olsun Fatimənin balalarına Fatimənin övladlarına onu elə tərbiyə elədi ki ən deyirəm də xüsusi səhabəsidir İmam Hüseyn əleyhissalamın bu Ümmülbənnin də böyük xidməti var ana çox mühüm məsələdir uşaq bunu görürdü ki ana özünü kəniz kimi aparır Fatimənin övladlarının müqabilində Hüseynə qulluğu anasından öyrəndi. Hüseynə xidmət eləməyi anasından öyrəndi. Odur ki, deyirəm, məsələn, İmam Hüseyn deyəndə Aşura gecəsi gedin,
Əbülfəz ağanın çox səbəbi var idi qalmaq, amma biri də bu idi ki, mən Mədinəyə qayıtsam, anam Ümmülbənin soruşsa ki, hardan gəlirsən, mən nə cavab verə bilərəm? Əbülfəz yetişdirmək üçün Həzrət Əli xüsusi axtarış apardı ki, elə bir qadın olsun ki, bu Kərbəlanın ələmdarıdır, Hüseynin köməkçisidir. O məqamı qazanmaqda inanın ki, onun anasının rolu çox idi. Bugün təsadüf deyil, o iki hərəmlər ayrılıb bir-birindən. Niyə görə məsələn gətirib İmam Səccad əleyhissalam yaxında dəfn eləmədi? İmam Səccad əleyhissalamın hər əməli hikmət əsasında. Deyə bilərsiniz şəhid olduğu yerdə, amma bütün cənazələri eləmədi. Gətirdi bir yerdə dəfn elədi, onu ayırdı, istədi ki, onun hərəmi xüsusi bir hərəm olsun. İki hərəm olsun. Yəni, belə bir rütbə qazandı ki, Əbülfəz ağanın rütbəsindən danışmaq mənim kimi adama düşməz. Mənim bacardığım bir söz deyil. Amma İmam Səccad buyurur ki, Allah əmim Əbülfəzə qiyamətdə elə bir məqam verəcək ki, bütün şəhidlər qibdə eləyəcək. Bunun bu məqama çatmasında ən təsirli məsələlərdən biri xanım Ümmülbəninin anasının ona verdiyi tərbiyə idi ki, ana, mən bugün özüm həm də işarə edirəm ki, xanım Zəhranın şəhadət günləridir, anası karvanı qarşılayanda deyir, neçə cür nəql eləyiblər, mötəbər mənbədir, deyir, gördü ki, əsirlər qayıdır, xanım Ümmülbənin övladının əlindən tutdu, Əbülfəzin bir balaca oğlu var idi, onun əlindən tutdu, getdi karvanı qarşılamağa, deyir, birinci baxan kimi, Bəşir var idi kərvanda, deyir, gördüm ki, Əbülfəz anası gəlir, amma öz-özümə elə, hey, bu fikir deyəm ki, görəsən mən buna necə xəbər verim ki, oğlanların hamısı, dörd oğlun dördünü də şəhid elədilər Kərbəlada. Deyir, mən bu düşüncədə idim ki, indi bu soruşacaq, mən nə cavab verəcəm, gördüm, gəldi bu, heç oğlundan sual soruşmadı. Birinci sualı bu oldu ki, mənim Hüseynimdən xəbər ver, Hüseynimdən nə xəbər var? Deyir, mən gözləmirdim, çaşdım, qaldım. Yandım, dedim ki, başınız sağ olsun, Hüseyin dünyadan köçüb, Hüseyin şəhid olub. Ondan sonra dedi ki, uşağa deyir, əyildi, dedi ki, Əbülfəzin yetim qalmış uşağına, deyir ki, başınız sağ olsun ki, yetim qaldın. Deyir, mən dedim ki, bəs mən sizə Hüseynin şəhadət xəbərim verdim, oğlunuzdan bir söz demədim. Dedi ki, mən oğlu mən böyütmüşəm, mən tərbiyələmişəm, qeyrətinə bələdəm. Mən bilirəm ki, mənim oğlum sağ ola, Hüseyin şəhid ola bilməzdi. Oğlu mən tərbiyələmişəm, mən yetişdirmişəm. Bu, ananın verdiyi tərbiyənin nəticəsidir ki, Əbülfəzi Əbülfəz elədi, o məqama çatdırdı. İmam Hüseyn əleyhissalam Aşura günü dedi ki, mən sizə niyə təslim olmuram, anam Zəhranın mənə verdiyi tərbiyə mənə imkan vermir ki, mən zəlilliyi qəbul edəyəm, zilləti qəbul edəyəm. Burada mən sözümü tamamlayıram, Allah bizi xanım Fatimə Zəhradan ayrı salmasın inşallah.